Salam. Bugün Azərbaycan xalqının qürur səhifəsində 44 günlük vətən müharibəsindən danışıram. Bu müharibə təkcə torpaq uğrunda yox, ədalət uğrunda aparılır. 2020-ci il 27 sentyabr səhər saatlarında düşmənin təxribatlarına cavab olaraq ordumuz əks-hücum əməliyyatına başladı. Ordumuz gücünü göstərdi. Xalqımız bir yumruq kimi birləşdi. Torpaqlarımızı qarış-qarış, canla azad etməyə başladı. 3 oktyabr Suqovuşan azad edildi. 4 oktyabr Cəbrayıl torpaqları geri qayıtdı. 17 oktyabr Füzuli düşməndən təmizləndi. 20 oktyabr Zəngilanın qurtuluşu gəldi. 25 oktyabr Qubadlı yenidən Azərbaycana. Və nəhayət 8 noyabr Şuşa. Qarabağın incisi Azərbaycanın qüruru Şuşa azad edildi. Bu bir xalqın möhtəşəm zəfəri idi. Bu 44 gün ərzində hər səhər bir ümidlə açıldı. Hər şəhid bir ulduz kimi qəlbimizdə doğdu. Hər azad olunan torpaq bir xalqın nəfəsi oldu. 8 noyabr Zəfər günü artıq sadi tarix deyil. Bu gün şəhidlərimizin adı, qazilərimizin qüruru, xalqımızın qabiliyyəti. Bu torpaq bizimdir. Bu zəfər bizimdir. Bu tarix bizim yazdığımız qələbə dastanı. Qarabağ Azərbaycan. Yaşasın Azərbaycan ordusu, yaşasın zəfərimiz.